درگاهونه الگازدن پروردگارا آمین. Bilmirəm sən nədən ötürə ağlayırsan, amma bilirəm ki, Xudavənd aləm öz bəndələrini naimit qoymur. Dərdindir, dərkə əlaç tapın. Dərdinə əlaç yox. Oğlan, mən onu xəstədir. Kəş o xəstə olaydı. Hər xəstəliyə dərman qapılar. Amma oğluma dərman yoxdur. Xorasanın yenilməz pəhləvanı, keyvanın dərdinə əlac yoxdur. Sən məşhur Cahan keyvanın anasısan. Axı ona nə olub ki, ana? Oğlum sabah Mazandaran pələngiylə gübləşəcək, qorxur ki, davam gətirməsin. Pəhləvan məğlub olmaqdan qorxmamalıdır. İndiyəcən qorxmurdu, amma indi bir qızı sevir. Qız da onu çox sevir. Mirə varlı, adlı sanlı ailədəndir. Qızı ona vermək istəmirlər. Deyirlər ki, oğlum ona tay deyil. Amma İranın çempionu adını qazansa, onda toyuna razılıq verəmlər. Mən anayam, ürəyim istəyir ki, sabah oğlum məğlub olacaq. Həyatı, saadəti, əbədi pozulacaq. Biz yaşları tökmə, ana, ağlama. Allah sənin duanı eşidər. Oğluna sabah qələbə göndərər. Ayla, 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 ayla